COVID pasportunun iki növü var. COVID vaksin sertifikatı və COVID immunitet sertifikatı. Bu barədə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin açıqlamasında yer alır. Qeyd olunub ki, COVID vaksin sertifikatı COVID xəstəliyə əleyhinə vaksinasiya olunanlara, COVID immunitet sertifikatı isə xəstəliyə uyğun sağalmış şəxslərə verilir. Sözü gedən sertifikatları əldə etmək üçün İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin rəsmi internet səhifəsində xidmətlər bölməsinin şəxsi kabinetə giriş alt bölməsi seçilməlidir. Bu bölmə MyGov portalına da inteqrasiya edilir. Burada Asan login sisteminin istifadəçi fini, Asan imza, elektron imza veya bank sertifikat xidmətləri mərkəzi imzası ilə qeydiyyatdan keçmək lazımdır. Qeydiyyatdan keçdikdən sonra açılan pəncərədə digər xidmətlər bölməsi seçilməlidir. Bildirilib ki, digər xidmətlər bölməsi seçildikdə ekranda COVID vaksin sertifikatı veya COVID immunitet sertifikatı seçimləri əks olunur. Əgər vətəndaş vaksin olunubsa, COVID vaksin sertifikatı seçimini etməlidir. Xəstəliyə yoluxub sağalmış şəxs isə COVID immunitet sertifikatı seçimini etməlidir. Bu zaman təqdim olunan COVID pasportunu elektron formatda yükləmək, eləcə də çap versiyada əldə etmək olar. Qeyd edək ki, COVID pasportunun doğruluğunun sənəddə əks olunan qırcövdə vasitəsilə yoxlanılması da mümkündür. Vətəndaşlar COVID pasportunu ETB mobil tətbiqi vasitəsilə də əldə edə bilər.